Bir məsələni vurğulayaq. Proqramlaşma dilində kod əzbərləməlisən. Məsələn, tutaq ki, inputu əzbərləməlisən ki, input necə yazılır? Input mötərizə içərisində dırnaqda söz falan. Bu cür, yəni necə ki, ingilis dili öyrəndə söz əzbərləyirsən, hər hansı bir dil öyrəndə söz əzbərləyirsən, bu da bir proqramlaşma dilidir. Bunun da içində əzbərləməli olduğun kodlar var ki, onları istifadə edə bilərsən. Başa düşərsən ki, bu nədir, nə iş görür. Bir də var qaydalar, sintaks. Məsələn, dəyişən necə yaradılır bildim, okey. Yazıram dəyişən adım bərabərdir onun məsələn yazdım name bərabər mənimsətmədir. Onu bilirəm. Bu dəyişən adıdır. Dırnaqda stringimi yazıram. Onu başa düşdüm, okey. Amma dəyişənin yazılma qaydası rəqəmlə başlamamalıdır. Bu bir qaydadır. Bu qaydanı ki, oradınsa yenə işin getməyəcək. Qaydaları əzbər bilmək lazımdır, amma qaydaları bilməsən də problem deyil. Yəni əslində yadından çıxartsan problem deyil. Çünki error çıxıb sənə onsuz da o error deyir. Yəni errorlar dərsini keçəndən sonra daha aydın başa düşəcəksiniz. Yəni erroru görəndə daha aydın başa düşəcəksiniz. Amma burada sadə bir kod olduğuna görə elə başa düşürsünüz ki, elə burada mən nə iş görmüşəm? Bir dənə dəyişən yazmışam, sırada xəta verib. Deməli dəyişən adı düzgün deyil. Bunu məntiqlə də tapmaq olur. Altındakı xətti də görürsən ki, altından xətt çəkilib. Bu xəta burada da yazılır. Aydındır. İndi ona görə siz beyninizi belə necə deyim? Beyninizi belə fokuslayın ki, dil kimi mən bunu öyrənməliyəm, qayda qanunları yadda saxlamalıyam. Hansı qanunu pozum, tez onu düzəltməliyəm. Belə bu formada hər mövzunda bir ağırlığı var. Hər mövzunda siz belə deyim də mənimsəməlisiniz. Funksiyalar göstərərək davam edir, hələ qurtarmış. Onu da kiçik hissələrə bölmüşük ki, başa düşəsiniz. Ümumiyyətlə biz yox, ümumiyyətlə bu dünyada belə bu formada bölünür. Mövzuların adları var. Funksiyanın özünü çağırmasına da, yəni funksiyadır, içində özünü çağırır və ya başqa bir funksiyanı çağırır. Buna deyirlər İngilis dilində termin rekursiya bizdə deyirlər. Funksiya özünü çağırır. Əsasən özünü çağıranda bundan istifadə olunur. Yəni başqa bir funksiyanı çağırmaq o ayrı bir məsələdir. Özünü çağıranda burada nümunələr götürmüşəm. Özünü çağıranda onu biz return-ə veririk. Deməli burada məsələ nədir? Əgər funksiya özünü çağırırsa, biz bilirik ki, bu hər dəfə funksiya işləyəcək. Biz funksiyanın indi hələ hal-hazırda işləmir də. Mən desəm ki, fact 12. Bu funksiya nə edəcək? Başlayacaq işə düşməyə. Bu zavoddur da, bir mexanikadır. Başladı işləməyə. Hər dəfə nə olur? Gəlir return-də bax, bu funksiyanı görür və hər dəfə təkrarlanır. Bu getdi oldu while, for, döngüyə döndü. Yəni döngüyə oxşayan bir funksiyadır hal-hazırda. Çünki funksiyadır, öz içində də özünü elə bir dəfə düyməsini basırsan və içərisində də bir adam dayanıb, ancaq elə hər dəfə kodları oxunanda bir dənə də düyməni basır. Bu yəni getmir, dayanmayacaq, ancaq gedəcək. Bunun stop düyməsi nədir? Yenə bu while-dakı o qurduğumuz məntiqi burada da qurmalıyıq. Mən bilirəm ki, məsələn, eni 12 verdim də, tutaq ki, buraya eni 12 vermişəm. Bu bir şərtinə hələ baxmıram. Belə bir şey yoxdur. Deməli, eni vururam nəyə? n-1-ə. Return elədi. n- məsələn 12-dir. 12-ni vurdu 11-ə. Düzdür? Amma burada bir də çağırıldı axı. Bir də çağırıldığına görə bir də işlədi. Hər dəfə götürdü neynədir? O n-1-ə vurdu. N deməli azal-azal gedir. Elə bir süni şəkildə biz n-i azaldırıq da. Deməli, bu 12 bura düşdü, bir də bura düşdü. Burada oldu necə? 11. Bu səfər bu 11 ilə işləyəcək bu kod. 11 ilə işlədi və gəldi yenə bu deməli neynədir burada? Təzədən 11-i vurdu. Burada funksiyanın biz dedik ki, düyməsi basılır da. 11 çıxılsın 1. 10. Yəni bu funksiya burada çağırılır və bu səfər 10 qiymətinə işləyir. Gəl hər dəfə elə bir ki, return bu kod. Belə işləyir.
n azala gedir. Niyə? Çünki biz bura hər dəfə daha kiçik bir n ötürürük. Mesela biz düyməni bir dəfə basmışıq, öz içində çağırılır, return'də çağırılır, çağırıla gedir. Və nəticədə mən bunu məsələn A-ya mənimsədirəm və print A. Baxıram. 12 faktorial, məsələn yazaq 3 faktorial 6, 1 vurulsun, 2 vurulsun 3, 4 faktorial 24. 6-nı 4'ə vurduq 24. Görürəm ki işləyir. Yəni faktorial siz uzadı kodlar yazmışdınız, orada ehtiyac yoxdur. Deməli burada məsələ nədir? Mən bilirəm ki bu n azala gedəcək və bunun axırı yoxdur da. Mənfi sonsuz çıxdı getdi. Mən bunu hardasa qırılma eləməliyəm. Və mən də bilirəm ki faktorial deyəndə məsələn deyirsən ki 5 faktorial. Bu nəyə bərabərdir? 1 vurulsun, 2 vurulsun, 3 vurulsun. Yəni ən kiçik 1'dir də. Birdən o tərəfə bizə lazım deyil heç nə. Başqa bir vuruq lazım deyil. Ona görə deyirəm ki, bu da bizə hər dəfə vuruğu qaytaracaq da. Ona görə də deyirəm ki, n nə vaxt 1 qiymətini aldı, return-ə 1 ver. Məsələn gəldin 2'yə vurdun, 3'ə vurdun, 4'ə. Axırda 1 oldu. Bu 1'i ver, qoy 1'ə vursun. Return elədi. Yəni funksiyanın işini dayandır. Bu funksiyanın işiniz bitsin. Bitdi. Nəticədə nə baş verir? Gəlin kodlara bax, siz bu ssenarini gərək yazasınız ki, başa düşəsiniz. 4 yazmışam. 4, bura gəldi, düşdü 4. Bu icra olunmadı. Düzdür. 4 vurulsun. Return gəlir indi bizə. Rəqəm gəlir, amma göydə qalır ha hələ. 4. Yox, daha doğrusu 4 vuraq. Neçə? n-1. Deməli, vuruğun biri 4'dür. Amma bunu nəyə vuracağını bilmirəm. Niyə bilmirəm? Yaxşı. Çünki burada funksiya çağırılıb, təzədən çağırılıb. 4'ü nəyə vuracam hələ yoxdur. 4'ü bura 4 yazılmışıqsa əgər 4 minus 1 edir 3. Bu səfər 3 ilə işlədi. 3 ilə işlədiyinə görə bura ödənmədi. Gəldi, bura nə düşdü? Yenə n vuraq. Mən hal-hazırda 4 vuraqda qalmışdım da. İndi bura ardına nəsə yazmalıyam axı. Bu həmin bu 3 gəldi, düşdü bura. Çünki bu səfər 3 ilə 3 ötürmüşdü. 4 minus 1'i ötürmüşdü bura. N'in qiyməti artıq 3'dür. İndi 3 yenə vuraq var. Bax, fikir verin. Yenə vuraq var. Yenə bu bilinmir neçədir. Çünki içi bilinir, təzədən bir də işləməlidir. Bura bu səfər 3 düşdü. 3 minus 1, 2. 2 ilə başladı. N 2'dir. Bura ödənmir. Gəldi, bura nə düşdü? Return 2. Görürsünüz, belə yazanda necə rahatdır başa düşmək. 2 vurağı yenə bildirəm. Bu düşdü bura. Davamını bilmirəm. 2 n'dədir. 2 minus 1. Fakt 1. Bu şərt ödəndiyinə görə bizə 1'i verir, çıxır gedir. Return 1. Həqiqətən də faktorialın üsturu buymuş. Yəni funksiya olaraq yazsaq, bu formada yazırıq, qutardı getdi. Yəni biz bunu analiz edib başa düşəndə, gəlin də bizdən deyəndə ki, faktorialı hesaplayan bir funksiya yaz, bunu yaza biləcəyik rahat. Bu vurma, hər dəfə return-də bu vurma ilə rəqəm düşür, amma bu funksiya təzədən gedib işləyir. Bir dənə əvvəlki, bir dənə az qiyməti ilə. İşləyir deyəndə bu işləmir heç hər dəfə. Bir dənə 1'də işləyir. Return hər dəfə nə düşür bura? 4 vuraq, 3 vuraq, 2 vuraq. Axırda 1'ə bərabər olanda 1 özü düşür, qutarır. Və vuraqsa düşmür. Yəni vurulsun, heç nə düşmür. Deməli, nədir? Return də hər dəfə dedi ki, bunu return elə, amma işi bitirmə hələ. Get funksiyanı bir də çağır. Sonsuz sayda çağırmaması üçün gəldi 1'ə çatdı. Onda biz return edib funksiyanın işini dayandırır. Bunu başa düşməyən var. Başa düşdün Elvin, Fadimə? Mənə aydın oldu, rahat gəldi. Mən rahat bir şeydir. Yazanda başa düşürəm, belə baxımda çətin görsənə bilər. Amma yazanda görsünüz, bir gəldim, empatiya qurdum da, return nə düşdü? 4 vuraq. Təzədən bu da çağırıldı, gəldi, bura nə düşdü? Belə yazırsan, aydın olur ki, bu proses ərzində nələr baş verir. Deməli, bu oldu.
Mən bunu yazanda nəticə bu oldu. Bu da elə həqiqətən də faktorialın düsturudur. Mən bura 100 də yazsam 100-ün faktorialını hesablayacaq. Bu belə. Sonra base olmalıdır. Base case. Bu nədir? Yəni hardasa qırılma eləməlisən. Sən bu n-dir. Məsəl üçün buna artırırsansa bizə nə lazımdır? Məsələn 15-dirsə bu 15-dən 1-ə qədər vuruqları olmalıdır. Bunun 15, 14. Bunu sən n-1 eləməlisən. Senaryo bəllidir. Və sənə 1-dən o tərəfə lazım deyil ki, 0 filan. Ona görə qırılmanı 1-də elədik. İndi başqa bir vəziyyət ola bilərdi ki, sən n-i artırardın. Məsəl üçün 100-də qırılma eləyərdin. Deyərdin ki, n bərabərsə 100. İndi bu ssenaryoda bu vəziyyət yaxşıdır, uyğun. Məsələn, adam gələcək 5-in faktorialını hesablayacaq. N-i azaldacaqsan 1-ə qədər, hər dəfə n-1 bu formada azaldacaqsan ki, funksiya bu dəfə həzləndən işləsin 1 minusla, yəni daha az qiyməti ilə işləsin və gəlib 1-ə çatandan sonra sənə artıq birin özü lazımdır, başqa heç nə lazım deyil. Onu da return 1 elədim, çıxın get. Bu vəziyyətə bu uyğun. Əgər base case olmasa, infinity loop olacaq. Infinity loop nədir? Sonsuz döngü. Sonsuz döngü əgər bu olmasa, hər dəfə götürəcək, məsələn, faktorial 5. 5-dən mənfi sonsuzluğa qədər vura-vura gedəcək və bu da bitməyəcək. Bu amma bizim funksiyamızı dayandırır return vasitəsilə, şərt vasitəsilə. Burada bax yazmışam. Məsələn, bax 5-i vurur nəyə? Faktorial 4. Niyə görə 4? Çünki n-1-dir. 5-dən -1-i 4 ilə bu səfər işlədir. Hər dəfədə nə düşür? Rəqəm vuruq. Axırda da bir dənə 1 düşür, qutarır gedir. Rekursiyaya aid 5 vacib nümunə hansılardır? Faktorialın hesablanması. Bir də belə bir ardıcıllıq var. Mən proqramlaşdırmada məsələn bəzən elə yerlər var, orada çox istifadə olunur. Elə adam var, ümumiyyətlə bunu görmür. Bu da elə faktorial kimi hesablanır. Yəni bunun da bir konkret düsturu var. Burada biraz fərqlidir. Yəni return bax yenə burada deyir ki, n-dən n kiçik olsa 1, kiçik və bərabər olsa 1-dən, onda return-ü n elə. Məsələn, tutaq ki, verdim buna 10. 10-un bir dəfə bax burada sadəcə 2 dəfə işlədir funksiya bax. Bir dəfə -1 qiyməti ilə, məsələn 10 veribsənsə 9 ilə funksiya çağırılacaq. Bir dəfə də 10-2 ilə, yəni məsələn n-2 daha doğrusu, bir dəfə də 8 ilə. Bunları toplayacaq, return eləyəcək. Topladı, return elədi. Təzədən bir də ta ki gələcək n düşəcək neçəyə? -1, 0, burada return olacaq. Bunu yazıb biraz qurcalayarsınız, bir başa düşməyə çalışarsınız, araşdırarsınız ki, bu nədir, harada istifadə olunur. Bu sizin öhdənizə düşür. Sadəcə bax bu biraz bax faktorialın bir damcı mürəkkəb formasıdır. Yəni oxşar, çox oxşayırlar. İndi deməli 1-dən n-ə qədər toplama. Yəni biz vuruğu bildik. Düzdür? Məsələn, deyirsən ki, 1-dən 10-a qədər olan ədədlərin cəmi. Yenə fikir verin, eyni sistemdir. Bax, bunu yadda saxlasaq, bu əslində çox şeyin açarıdır. Bu bilsiz nə deməkdir? 1-dən, və bu da varsa əgər, 1-dən həmin rəqəmə qədər bir prosesin baş verməsidir. Nə olsun, toplansın, çıxılsın. Bu n-1 mütləq var. Burada yazdığınız şeydə həmin o rəqəmlərin arasında olan işarədir. Belə əzbərçilik kimi də yadda saxlaya bilərsiniz, amma başa düşmək daha yaxşıdır. Məsələn, yazdım 10, bura 10 yazdım. 10 üstə gəl. Yazacaq, bax, elə bir hal-hazırda işləyir də bu. Bir zavod kimi işləyir. 10 üstə gəl. Bura gəldi, düşdü 10, yəni 9 elədi, toplam 9. Bu səfər 9 ilə işlədi. Bu ödənmədi, yenə bura olacaq 9 üstə gəl. 9 üstə gəl. Belə-belə getdi, ta ki n1-ə çatdı. Bura düşəcək 1. Deməli, 10-dan 1-ə qədər olan rəqəmlərin cəmini verir. Desəydim, bəs yaxşı. Belə. Bu nə oldu?
Bu nəyi hesablayır? Fatimə. Hə, 10-dan 1-ə qədər Hə. olan ədədlərin Aha. Bunun adı nə gedir? yığmasını vururdu onları. Ha, bunun adı nə gedir? Bayaqdan Hasil, yox. faktorial. Faktorial. Hə, onu soruşursunuz, Hə. faktorial. Deməli bir dənə buradakı işarəni dəyişməklə sən cəm və yaxud da birdən neçəyə qədər indi rəqəm, onu sən burada təyin edirsən. Özü də daxil olmaqla. Hə, o ədədlərin cəmini falan nə istəsən hesablaya bilərsən. Əsasən cəmlə olur da, vuruq olur. Bax, görsən, bir dəfə 5 plus düşdü, təzədən bir də funksiya işlədi, 4 plus. Axırda n bərabər 1 bizə burada return 1 verir, plusu vermir. Çünki plusu biz axırıncı dövrdə deyək də, belə deyək. Axırıncı dövrdə almışdıq. Bizə bir dənə axırıncı parça 1 lazım idi, onda bu verir, işi bitirir. Və bu da, bax, return 1 verir. Return'u görən interpretator oxumanı, funksiyanın işini dayandırır deyə bura icra olunmayacaq. İcra olunmadığına görə funksiyanın işi bitdi. Funksiyanın çağırılması da dayandı. Bir dənə bunu başa düşsəz. Okeydir. Bir dənə burada return gələk bir dənə baxaq. Buna da baxaq. Deməli, gəlin bunu analiz edək. Həmin şeyin bir string versiyasında bir tərsinə çevrilmə bir funksiya yazmışam və baxaq o necə işləyir. Funksiyanı çağırmaq üçün tərs funksiyasının adını yazmalıyım və içərisində bir string yazmalıyım. Nə vaxt bizə boş string gələcək? Həmin o stringin uzunluğu 0-a bərabər olanda. Len. Stringin uzunluğu 0-a bərabər olanda bizə boşluğa bu axırıncı mərhələdir. Deməli, mən başa düşürəm ki, bu uzun bir mətn olacaq. Hər dəfə bir simvol azaldılacaq oradan ki, gəlib axırda 0-a dayanacaq. Yəni, baxaq indi burada. Məsələn, deyək ki, yazıram tərs. Yenə deyirəm, belə olanda yazın. Onu başa düşmək üçün. Belə yazaq da. Python özün yazaq. Yazın bir analiz edin, müşahidə edin. Nə baş verir? Baxaq. Bura işləmədi. Bu heç uzunluq 0-a bərabər deyil. Burada nə? Bizə return nə olur? Deməli, bunun mənfi biri hansıdır? Bunun mənfi birinci simvolu hansıdır? N. Aha. N. Deməli, N gəldi, düşdü bura. Üstə gəl. Hazırda string toplamadan söhbət gedir. Bu stringdir. N. Təzədən bu işlədi. Burada nə baş verir? Funksiya təzədən çağırılır və mətin, bu bizə nə verir? Bunu da bir dənə deyin. Axırdan, mənfi 1-dən və ən birinci. Birinci yazılmayıbsa nə deməkdir? Sonsuza kimi də axıra kimi bitənə qədər. Yazılmayıbsa 0 demək deyil. Hə, bitənə qədər də davam etsin. Belə bu bizə nə verir? M. Bu 0 mənfi 1 olsa. Bu mənfi 1 özü daxildir yoxsa yox? Mənfi 1 daxil deyil, yox. Daxil deyil, düzdür. Yəni bizə hansını verəcək? Bu mətni verəcək. N-sız, axırıncısız. Deməli, bu səfər funksiyamız Python yox, Python-sız şəkildə bir də başlayır işləməyə. Və bu səfər bunun gəldi, bax, M plus gəlib də burada. Bunun deyəndə ki, axırıncı hərf mənfi 1-ni götür. Bu mənfi 1-i biz burada götürməmişdik axı. Ona görə bu olacaq o. Amma bunlar stringdir də, yəni də deyirəm. Yenə deyir ki, funksiyanı işlədəcəksən, indi bunun 0-dan mənfi 1-ə qədər olanı, 0-dan mənfi 1-ə qədər olan hansıdır? Bu 4 dənə. Bu səfər bu 4 dənəni götür. 4 dənə ilə gəldi, düşdü bura. Ta ki, uzunluq 0-a bərabər olana qədər bura nə gəlib düşəcək? Bunun sonuncusu hansıdır? 4 dənə.
H hərfi. Deməli görürsüz, hər dəfə axırdan bir dənə götürür və plusu da var burada. Bu plus da qoyulacaq. Ta ki tamamlandı, sıfıra bərabər oldu. Axırda da bir dənə üstə gələcək boş string. Hələ biz ilk bunu yazaq hamısını. P Y gəldi, bax bu şəkildə hamısını yazdı və hələ iş bitməyib. Çünki sıfıra bərabər olanda da üstünə bunu gələcək. Hər dəfə bax bu iki şey gəlir də. N üstə gəl, O üstə gəl. Axırda da P üstə gəl gəlib. Return mən nə etməliyəm? Bir dənə boş string atmalıyam ki, P-nın sonrasına bir dənə hərf düşməsin. Və bunu mənimsədirik söz dəyişəndən print söz. Baxırıq. Sözü tərsinə çevirdi həqiqətən də. Yəni sözü tərsinə çevirən də bu şəkildə yazmaq olar. Bu nəyə başa düşmək üçündür? Rekursiyanı başa düşmək üçündür. Maksimumu tapmaq. Bu biraz uzundur, amma yenə sadədir. Gəlin maksimumu tapmağa baxaq. Onu sildirəm. Deməli, maksimumu tapmaq necə olur? Bir dənə maksimum adlı bir funksiya yaradırıq və içərisində list arqument, lst, fikir verirsiniz, list yox, lst. Ümumiyyətlə çalışırıq ki, dəyişən adlarını funksiya metod adlarından, yəni belə deyək ki, qaçınmaq lazımdır onlardan. Yenə deyirik ki, bu hissəyə baxaq. Listin uzunluğu 1-ə bərabər olanda bizə nə qaytarsın? Listin birinci elementi, yəni sıfırıncı elementini qaytaracaqsın. Bu his. Burada baxırıq. Deməli, tutaq ki, listimizdə var 1, 2, 3. Burada yazıram. 1, 2, 3. Bizdə deyir ki, max qalan. Max qalan adlı bir dəyişəndir və maksimum çağırılır. Maksimum çağırılır və burada görürsünüz bu funksiyadır da. Mən bunun return'ü gəlib buna düşəcək də, düzdür? Gəlin də analiz edək. Hələ yuxarı hissəyə baxmıram. Bunun birincidən axırıncıya qədər olanı hansıdır? Birinci daxil olmaqla axırıncıya qədər. Birinci şeydir 2. Yəni belə bir şey yazıram, qoy aydın olsun. 2, sonra birincidən axırıncıya qədər. 2-3. Bir neçə tur gedir. Bax, hər dəfə çağırılır axı funksiya. Bura gəlib çatmır kod. Hər dəfə gəlir bura, buradan başa qayıdır. Gəlir bura, başa qayıdır. Ta ki nə vaxta qədər? Listin uzunluğu 1 olan, yəni içində bir element qalana qədər. İçində bir element qaldı. İçində nə qaldı? Belə bir şey qaldı. 3. Götürdü, bunu neylədir? Return elədi. Hara düşdü bunun içərisinə? 3. Belə təsəvvür ki, bu listin birinci elementdə 3. Düzdür? 3 bura düşür. Bura düşəndən sonra listin içindəkindən max qalanı yoxlayır. 3-dən böyüdür, kiçikdir. Yəni burada zamanlar qarışıb bir-birinə. Bunu başa düşmək çox çətindir. Rekursiyanın ən qarışıq nümunəsidir. Mənim də yadımdan çıxdı bu. Çox az istifadə olunur, amma yəni yenə də biraz anlamağa çalışmaq lazımdır ki, burada nə proses gedir. Deməli, bu kodlar bura gəlib çatana qədər icra olunmur. İstəyərsiniz ki, return var, işi dayandırır, return'ü gəlib bura düşür. Bura düşəndən sonra buna bir rəqəm var və başlayıblar işləməyə. Deməli, bu nə qədər çağırılır? Ta ki, listə bir element qalana qədər çağırılır. Burada iş bitdi. Artıq bunun indeksi yoxdur. Max qalanın içərisində bir rəqəm var. Başlayırlar müqayisə edib işlətməyə. Yəni, bu funksiya belə işləyir. Bura işləyir dayanmadan. Elementlər qutarana qədər. Qutardı, sonra keçib buranı işlədir.
Hər dəfədə bunun return'u gəlib bura düşür. Birinci hissədə bunun heç bir rəqəmi yoxdur. Ona görə biz bunu bu şəkildə müqayisə edə bilmərik. Çətin olduğunu başa düşürəm, amma bunu yazıb mənim kimi müşahidə eləsəz, nəsə biraz qurcalasaz, müəyyən qədər başa düşəcəksiniz. Ümumiyyətlə proqramlaşmada ən çətin məsələ zamanlama anlayışını tutturmaqdır. Zamanlama çox çətindir. Buradan belə normalda baxırsan, desən burada hə, içinə rəqəm düşüb, burada rəqəm düşüb. Düşməyib halbuki. Düşmədiyinə görə burada işləmir. Bu təzədən bir də qalxır yuxarı. Yəni zamanlama, buna nə zaman gəlib düşəcək rəqəm? Bu nə zaman aşağıda kodları icra edəcək? Onu başa düşməyə çalışmaq lazımdır. Aydındır. Rekursiyanın axırıncı və ən qəliz nümunəsi. Həmişə bunlar olmalıdır. Base case olmalıdır, bunu dedik. Şərt və return olmalıdır. Özünü çağırmalıdır. Yəni özünü return eləməlidir. Belə. Məncə bu özü elə kifayət qədər böyük mövzudur. Bunun üstündə dayansaq yaxşıdır deyə düşünürəm. Biraz bununla oynasaq yaxşıdır, çünki generator giriş eləmək olar, amma qarışdırmayacaqsınızsa da. Mən ümumiyyətlə bax, məsələn siz dərsi tez indi keçibsiz deyə sizin bilikləriniz istidir də. Yəni siz bu gün bunu yaxşı işləyəcəksiniz. Amma məsələn 1 ay, 2 ay, 3 ay istifadə eləməsəniz ki, sonradan təzədən qaydanda bu elə bir dərslərdən də sonradan təzədən qaydanda çətinlik çəkəcəksiniz. Yadınızdan çıxacaq. Gərək araşdırasınız, gərək biraz diqqətli olasınız. Yəni elə biraz yadda qalmayan mövzulardandır. Amma indi keçdiyimizə görə rahat işləyəcəksiniz. Yorulubsuzsa bitirək. Əgər yox, deyirsiniz yox, davam edək. Mənim üçün problem yoxdur.